Salam dostlar, yəqin ki, bir çoxunuz Buz Dövrü adlı məşhur cizgi filmini izləmişsiniz. Bəs ölkəmizdə Buz Dövrü zamanı hansı heyvanların yaşadığını bilirsiniz? Bu videoda onları tanıyacaq. İlk öncə onu qeyd etməliyim ki, ölkəmizdə Buz Dövrü fənası ilə bağlı ətraflı məlumat maraqlı bir təbiət hadisəsinin olması nəticəsində ortaya çıxmışdır. Söhbət Binəqədidə yerləşən Qır göllərindən gedir. Dünyada qır və ya asfalt gölləri bir çox neft qazının olduğu ölkədə var. Belə ki, təbii halda su qaynağına sızan neft onu bir tələyə çevirir və ora düşən heyvanların fosillərini uzun müddət qoruyub saxlayır. Binəqədidəki Qır gölündə ilk fosil 1938-ci ildə yerli bir vətəndaşın damına qır vurmaq istəyərkən göldən iri heyvan sümüklərinin tapması ilə kəşf olunub. Elə həmin ildən paleontoloji qazıntılar aparılmağa başlanılıb. Günümüzə qədər ərazidə tapılmış 50 mindən çox heyvan qalığı əsasında 109 quş, 43 məməli, 2 sürünən və 1 suda qurda yaşayan və 100-dən çox həşərat növü və yarım növü təsvir olunmuşdur. Bu qır göllərinin yaşının təqribən 96-120 min öncəsinə, yəni son buzlaşma dövrünə aid olduğu qeyd olunur. Gəlin bu göllərdən tapılan heyvanlara bircə baxaq. Məməlilər arasında vəhşi eşşək, ceyran, at, primitiv öküz, sayqa kantilopu kimi ot yiyənlər var. Yəqin ki, ən maraqlı tapıntılar isə meşə gərgədanı və binəqədi gərgədanı olaraq bilinən növlərdir. Bəli, buz dövründə ölkəmizin ərazisində nəhəng gərgədanlar var idi. Bənzər şəkildə yırtıcı məməllərdən isə hepard, qonurayı, mağara şirivi və mağara kaftar kimi növlərin qalıqları tapılmışdır. Binəqədidə tapılmış bəzi növlər müasir bənzərlərindən daha iri yarım növlər olmasına görə seçilir. Məsələn, buradakı sayqaqların, maralların və qonurayların daha iri ölçülü olduğu məlumdur. Binəqədi qır göllərini daha maraqlı edən isə burada tapılan quş qalıqlarının miqdarının daha çox olmasıdır. Quşlar arasında binəqədi bayquşu, binəqədi döyüşkən cüllütü və Azərbaycan qazı kimi elmə yeni məlum olan növlər təsvir olunmuşdur. Məsələn, binəqədi bayquşu bir ədəd ayaq sümüyü əsasında təsvir olunmuş və günümüzün bayquşlarından daha iri ölçüyə malik olmuşdur. Göllərdə ümumiyyətlə ləşiyən məməli, yəni ayı, kaftar, şir kimi və quşların, yəni kərkəslərin qalıqlarının çoxluğu, onların qır gölünə düşən heyvanların cəsədləri ilə qidalanmaq istəyərkən öldüklərini deməyə əsas verir. Məsələn, yırtıcı quşlardan Ağquyruq dəniz qartalının 166, Qara kərkəsin 62, Ağbaş kərkəsin 18 fərdinin qalıqları tapılmışdır. Əlavə olaraq ərazidə çoxlu sayda su bataqlı quşunun, yəni ördəklərin, vağların və cüllütlərin tapılması da ərazinin onlar üçün əhəmiyyətli köç və qışlama yeri olduğunu göstərir. Sonrakı araşdırmalar Binəqədidəki buz dövrü quş növlərinin müxtəlifliyinin günümüzdə Qızlağac Milli Parkında qışlayan quşlara bənzərliyini ortaya qoymuşdur. Burada tapılmış bütün quşların siyahısını isə videonun açıqlamasından keçid vasitəsilə bloqumdan baxa bilərsiniz. Onu da qeyd edim ki, Binəqədidə tapılmış fosillərin əksəriyyəti hazırda Həsən bəy Zərdabadına Təbiət Tarixi Muzeyində saxlanılır. İzlədiyiniz üçün təşəkkürlər.